Allah'la barışmaq fürsətlərindən ən mühümlərindən biri bu gecədir. Bax bu gecə, sabaha keçən, bu cümə gecəsindən şənbəyə keçən gecə. Bu gecə məbəs gecəsi olacaq. Peyğəmbər buyurub ki, Rəcəb ayında bir gecə var ki, günəşin üstünə işıq saçdığı, hər şeydən üstündür, yəni orada olan fəzilətlər. Bu gecə kim ibadət eləsə Peyğəmbər buyurub, 60 il ibadətin əcrini Allah ona verəcək. Dedilər, ya Resulallah, hansı ibadətlər? İbadətləri qeyd edib. Da mən demirəm, açın, baxın, məbəs gecəsinin əməllərinə baxın. Qusul da var, başqa əməllər də var. İndi hansına gücünüz çatsa, gecənin bir hissəsində olsa bu gecəni ibadət edin. Və sabah da məbəs günüdür, onun da xüsus əməlləri var. Bir əməlin qeyd edeyim ki, yayılmış əməldir. Sabahın ən üstün əməllərindən biri oruç tutmaqdır. 4 gün var ildə, oruç tutmaq üçün ən bəyənilən günlərdir. Biri də sabah günün orucudur, məbəs günün orucudur. 70 ilin ibadətinə bərabərdir sabah oruç tutmaq. Kimin boynunda qəza orucu varsa, qəza niyyətiylə, yoxdursa müstəhəb niyyətiylə, sabah oruç tutsa çox yaxşı olar. Mümkün qədər, yəni indi bu vacib deyil, amma çox bəyəndiyi Allahın işlərindəndir. Sabahki günün orucu, kim oruç tutacaqsa Allah qəbul eləsin, tutmayanlardan da Allah qəbul eləsin ibadətlərini, itaətlərini. Allah sabahki günün və bu gecənin feyzindən bizi binəsib eləməsin inşallah. Allah